Hazırda Çoxənəbi kəndindəyik. Davam edirik, amma bu kəndin adını tez-tez eşitmişik biz. Yeri gəlmişkən kənd hamısı yerindədir və gözəlləşən, inkişaf edən kəndlərdəndir. Yaşıllıq öz sözünü deyir. İlqar aparır bizi. İlqar nə var, nə yox? Sağlığınız, sağlığınız. Sürə bilirsən də? Bəli, bəli, problem yox. Əməlli başlı. Amma yol çox sağ-soldu, ha. Deyim sənə. Yavaş-yavaş gözəlliyi hiss eləmə olur. Olmamsan da yəqin ki, oralarda. Yox, yox, olmam. Allah canını sağ eləsin, əziyyətimizi çəkirsən. Allah köməyiniz olsun, borcumuzdur. Sən hansı bölgədənsən, İlqar? Mən əslən İsmailin Qırəbilqasım kəndindənəyik, amma atam Şamaxıdan adam olur, anam isə Zəngilandan. Allah canını sağ eləsin, Allah bana ömür versin, atan rəhmətə gedir. Bəli, bəli. Allah rəhmət eləsin. Gözəlliyə baxın, görün. Buralarda yavaş-yavaş o yenə də tarixi yerlərə gedib çıxırıq. Əsri Cırdaxan kəndidir. Bax bura. Yolumuz da buradan gedirik. Dağlar artıq qarşılayır yavaş-yavaş bizləri. İnkişaf var, oldu. Var, her şey var, her ya şey şərait var. Prosta o cavan kadrlar kalmadı. O kaynayıp karışan vaxtlar yok. Her düşer piyada yoksa maşından gidiyor kendisi. Maşından gidiyor, orada çeker şeyler. Buradan gitme olmuyor böyle piyada. Yok, piyada gidiyor şimdi Kadir Kelle. İstersen de gidiyor. Vakif dayı, mektep olup mu buranın? Ama soğuk değil burası. Gelen vaxtdan burada mektep olup aşağı çekti. İki bakkalıydı. Bir aşağı çekti, bir yukarı çekti. Məktəb olur indiyənə kimi. Öz də ali təhsili çox uşaqlar yetişdirib bu məktəb. Axır ki, gənclər gedəndən sonra qaçıb gediblər. O da nəyə cidanla? Qaz olmamağını. İndi qaz yoxdur buranın. Yox. Prezidentimizə Allah can sağlığı versin. Bir şükür yol çəkib bizə. Şərait yaradıb. Kəndin daxili yolları da oradan da var. Amma indi daxili yoxdur belə. Daxili də asfaltdır. Hər yer. Daxili yolu da asfaltlanıb. Söz yox, amma dönəmində indi kişi seçsən, mənə 100-ə yaxın evin olduğunu dedilər burada. Belə 100-ə yaxındır, yəni ki, çox şəhərdə yaşayır. Bax, özünkə belə deyək də, Vaqif dayı, neçə yaşın var? Mənim 72. 72. 53. Neçə evladın var? 6 dənə. Neçəsi buradadır? Birci, bir oğlum. Onlar da getdi? O da getdi, qalmadı. Mən də bir həftədir getmişim, duramırım. Qaçdım, yenə vətənə gəldim. Ay, sağ ol. Gedirsən övladların yanına, amma yenə də darıxırsan da. Buranın məktəbində nə qədər şagird olub? Onda bir 200-ə yaxın şagird olub yəqin dönəmində. Dönəmində olub, bəli. İndi fəaliyyət göstərmir, onu da deyək. Məktəb dayandı. Bu il dayanıb. Bu il artıq dayandı. Şagird olmadığına görə dayandı. Bəli, bəli. Yəni, bura olar köçüb. Gələn vaxtdan məktəb olur. İndiyənə kimi. Qala boyundur. Saladınlıdır, Xatıncandır. Bura məktəb əlib. Aa, deməli, ətrafda olan 2-3 kəndin şagirdləri də bura gəlib. Bəli, yəni, onda bura bəli, mərkəz sayılıb bəli, da bir növ. Bəli, bəli, bəli. Aa, onda görür necə gözəl yer. Yayı tamam başqa cür olar. Yayı dəhşət olur. Orada, biraz ondan gələci, danış mənə. Gələci bulağıdır. Bulağı da var. Bəli, bəli, gözəl. Bir istəkən suyun içmək imkandır. Niyə? Çox. Toyuq. Çoxdur, yayda, yayda. Belə deyirsən, imkan vermirlər. Xeyr, xeyr, xeyr. Yəni, çox qədər çoxdur ki. Soyuq olduğunu görə yayın o isti günündə içmək olmur. Hətta. Ora nə ilə çıxırlar bulağa? Bulağa maşın gedir. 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 Bax, burada su... Para da belələm öz maşınımı sizə. Baxarıq, gedəndə çox maraqlı gəldi mənə. Öz yoldaşın varmı? Bəli, bəli.
durur. Bu aşağıda da onun davranışı var. Buraya gelemiyor. Getirə bilmədi. Gelmir yok. Neçə yaşı var? Adı nədir? Adı Mustafa Yeva Gülbəz. Gülbəz. Ramazan kızı. O da bu kətdəndir? Bəli, bəli, bu kətdəndir. Ha, bu kətdə. Bağışlayım, özür istəyirəm. Dağım kızıdır. Sağ ol. Onu boşamaq olmaz. Yok, yok, yok. Bu nesil değer birbirine, ha? Ha, bəli, məcbur bəli. Olub dözürsən. Bəli, bəli, ancaq. Bu oğul nəvəsidir? Bəli, bəli. Ha, indi bəli, da, o, bura kimi nəvə oğlu Faqif dayı? Xatırladıqların bu, var mı? Bura, bəli. Quliyev. Oradan olub, ha, giriş. Vay, vay, ev çöküb, yaşayış olmayıb deyə tural göstərir. Quliyev Allah verdidir. Niyə Allah verdidir, ad da deyə bilərsiniz. Allah verdinin rəhmətə gedib yoxsa? Yox. Durur o Bakıda yaşayır, Bahar Bakı ölkəsində. Aa, buradan olub ha evləri. Gəlib getmisən mi buralara? Bəzisi də Quliyev Niyaz olub, kəndin ağsaqqalı olub, gözəl ağsaqqalı olub. Doğrudan. Onun sözündən heç kim çıxa bilməz. Nə işlə məşğul olub bu ailə? Üstü olub gəzər. Buna bax, bax köhnə... Çox üstü, Bakıda yaşayır. Köhnə evdir. Buranın evləri... Hə? Bu hə, ev olub əvvəl, yoxsa əvvəldən mal tövləsi? Qavaqca, burada putqası vardı, burada yaşaydı. Sifdə köçüb gələndə. Ondan sonra çıxdı Bakıya, köçdü, yetdi. Rüsetdə oldu, rüsetdən gələndə sonra. Bax, suyu da var. Hər şərait var. Vaqif dayı, daşları çaydan gətiriblər. Hansı daşlardır bunlar? Yox, o bəh, gəldiyimiz yerdən Rangırda. Yox, kubik, Bakı kubik. O sonradan daş, fikirmə ayrıdır. Amma bu ev köynə evdir. Baxın, bura, bu daşlardan istifadə olunub da burada. Bəli, bəli. Hə, bəli deyir. Yəni, bunları hardan yığırdı? İnsanlar yəqin özlə... Kalyer var. Kaliyerdə çıxardırlar, pulunla çıxardırlar. Ya gedir özünü çıxardırsan, gəlir, gətirirsən, öyrülür. Amma köçüb getdilər. Köçüb getdilər, gedir. Bəli. Hə, deməli, atası dedin, nə işlə məşğul olub? Üstü olub atası. Üstü olub. Ağac üstü olub. Bu evləri hamısını kişi tikib. Deməli, çox evlərin tikintisini bu adam bəli, həyata keçirdi. Bəli, bəli. Onda bunların köhnə evləri olub mu burada? Köhnə evi, kişinin evi odur, bu oğlunun evi. Ora olub evi? Bəli, bəli, evi məktəbdən ömürdən. İndi göstərərsiniz onu bizə, hə, bunu sonra oğlu üçün tikib. Amma yenə də ev boş qalıb. O da müəllimdir. Başqa yerə şeylik, təyiniyyətini verirlər, bəli. Çıxıb varıb, gedib, bax, boşdur. Gəl, tıra, keçirin, baxa. Birində də yaşayış yox. Bax, sənin zamanında, bax, sən bu uşaq boyda olanda, laf 10 yaşında, bura qaynayıb qarışırdı mı? Kim? Bu kənd. Bəli, bəli, nə, bu kənd kimi. Sinif yoldaşların, dostların. Bu kənd kimi gözəl yer olmuyor. Birinci, nə şərait olub bu kənddə olur. Qıraq kəndlərə baxanda. Ancaq cavanlar, gənclərimiz qalmıyor. Belə qalmadı ki, o, indi onu deyəcək, o tələsmə, olay yenə dediyin olsun ki, əsas buranın xatirələri mənədir. Bu kimin evi olub? Bu şey rəhmətli Məzahir müəllim vardı. O köçü özü rəhmətə getdi, yoldaşı köçdü Bakıya getdi. Köhnə evdir bura. Bəli, bəli. Natural göstərir həmin daşları. Çox qəribədir, burada daşlar fərqlidir. Yəni dediniz karyer var aşağıda. Karyer var, hamısı karyerdən gəlir. Sonradan Yasin üstünə yeni daşlar qoyublar bu mişar daşları. Bəli, bəli, mişar daşı. Yenə bünövrəsi köhnədir. Hə, bünövrəsi çoxdan olur. O qara daşın olur. Necə boşalıb bu evlər, bu evləri adamın heyfi gəlir, baxımsız hasarı yox olan sakinləri, daha doğrusu köçüb gedən sakinləri. Bunlar da gedib.
Ne var sen de? Bu oyda mehte var mı? Var mı? Bu kənddə də hər evin öz mənzərəsi var. Eynən bu sözü mən lirikdə də demişəm. Çox maraqlı mənzərələri var. Oksigeni də göz önündə. Ağacların başında almalar, digər meyvələr, hər biri it burnu yığan yoxdur deyə bu formada qalıb, çürüyür, düşür yerə hər biri. Ona bax, ona doludur. İndi telefonla çəkirəm deyə. Oy, bax bu ağaçları. Bura nə qəşəng yerdir? Bura adı var mı? Küçələrin adları var mı? El dilində yoxsa məsələn Məhəmmədin məhəlləsi? Sizdə var mı belə şey? Şəmistanın evidir. Adını deyə bilirəm. Yəni ki küçəsi yoxdur. Yox, elə yox. Məsələn adı el arasında var mı? Məsələn Vaqifgilin küçəsi, məsələn Abdullayevlərin küçəsi. Yəni Şəmistanın evidir. O rəhmətli Allah verən kişi vardı. Brigadirzad işləyib. Amma bu evin də məsələn ancaq orada yaşayırlar küçədə hal-hazırda. 4 ailədən biri olardı. Bəli, biri də o bir şeydir. Çox gözəl. Bir dənə qazı olsa güman ki orada nə ilə qızdırırsınız evləri? Ancaq odun. Odunu hardan alırsınız? Gətirirsiniz yoxsa? Meşədə qırıntı olur. Bileti aparır, bilet alırsa gətirir, istifadə edir işte. Belə nə ilə məşğul olur? Əkinçilik yoxsa? Ancaq əkinçilik maldarı. Maldarı da çox gözəl pula gedəndir. Onun 15 manatdır. Amma istəyirsiniz də qayıtsınlar bu insanlara. Mən istəyirəm şəxsən, cavanlar yox. Mən istəyirəm. Demirəm, duramırım. Bir həftə getmişəm, qayıdıb gəlirəm. Amma qəbirsanlıqda da gəlib göstərəcək tarixi qəbirsanlıqdır və yəni var orada 1-200 ilin. Aşağı getdir. İki də qava açan sifdə gələndə orada qalırlar. Məsudurun açıb orada yaşayırlar. Ondan sonra bura köçürlər. Cavanlar köçüb gəlir. Bu dediniz kimin evi olub? Yaşayış var amma burada, hə? Hə, Yusif ev Allah verəndir, briqadir işləyib. Bu evlə bu evdə yaşayış var. Bu ikisində var. Çox gözəl mənzərəsi var. İndi kəndə hələ biz daxil oluruq. Çox gözəl mənzərəsi var. Bu yayda buranın yaşıllığı yəqin ki göz oxşayar. İndi yaşayır, bax, biri o oğlandı, qalır. Kişi kimi, yəni kəndi tərk eləmir. Yəni bu evdə çəkir, yaşayır bu adam. Əs-salamu aleykuma. Xoş gördüyü, xoş gördüyü. Necəsiniz? Sağ olun. Can, Allah köməyiniz olsun. Adınız nədir? Adım Vüqar. Qohumsunuz mu həm də? Hə. Nəyindir? Salam aleykum, xoş gəlsin. Başlı qızın oğlum almışım. Allah xoşbəxt eləsin. Vüqar, necəsiniz? Sağ olun, çox sağ olun, xoş gəlirsiniz. Çox gözəl kəndiniz var, mütləq onu deyək. Nə olsun, kəndimiz olmaqla, şükür Allaha, yol şəraitimiz yaxşıdır. Yaxşıdır. İşığımız sıfırdır. İşığımız. Qış qar yağdı, bax bu yol bağlanır. Burada bizim heç çətinliyimiz yoxdur. Biz hökumətimizdən... Qar yağanda doğrudan... Hökumətimizdən çörək istəmirik. Başqa şey istəmirik. Bir dənə bizim işıq sıfır vəziyyətdədir. Sıfır. Qazımız yoxdur, bir də yolumuz problemdir. Yolda nə problemdir? Belə problem deyil. Qar yağdı, bax bu yolu qar doldurur, yol bağlanır. 10 günlərlə yol bağlı olur. Bəlkə bir xəstəmiz olur, bir ölümüz olur, biri ağır. Amma cəmaat qayıtsa daha tez həlli tapar bu məsələ. Qazdan çıxıb gedib, odun meşəyə imkan vermirlər, gedə odun gətirəsən. Heç cürə alınmır. Yanacaq da bizə lazımdır, artıq bizim qışımız. Ona görə cəmaat çıxıb gedir. Yoxsa başqa heç nə burada çətinlik yoxdur. Hamının suyu qapısından. Kənd, səliqəli kənd, su da var. Su hardan gəlir? Su qapıdan, kranla axır. Hamısı motorlar vurur, hamı çəkib, düzəldib suyu. Su problemdir. Bir dənə buranın işığı, yolu qazı. Yolda nətər, yenə deyirəm. Yol ancaq qış. Allah prezidentimizə cəmiyyət sağlıq verdi. Bu həmişə məsələ cəmaat var idi. Qış yolu qar basanda kürü əlimizlə açırdıq. Texnik olmasa da. İndi heç kim yoxdur. Tutaq ki, mən qar yağıb yol bağlanıb. Mən nə qarım, mən də xəstələnmişəm. Kimlə qalırsınız burada? Aləmlə, aləmizlə bir yerdə qalırım. Siz də getmək istəyirsinizmi? Hara gedim, mənim heç nə şəraitim yoxdur, heç nəyim yoxdur. Özüm avariyyə düşmüşəm,
qılçam qırıqdır. Yəni sizlərə görə bu kənd var hələ. Əməliyyat olub, 30 minlik uşağım əməliyyat olub. Özə Gəncə Dövlət Universitetinin birinci kursunu 5 ilə qutarım. Hə, ikinci kursuna diyandırmışam, dondurmuşam. Artıq sağlamlığa imkan vermədi getməyə. Amma sizlərə görə qalıb da bu kənd. Sizlər də getsəniz 4 nəfər. Bəli. Yox, mən gedəsiz də deyiləm heç an. Tək də qalsam gedəsiz deyiləm. Çünki mənim imkanım o durumda deyil. Hamının şəraiti var, kişi qurur. Məsələn, icra nümayəndəniz var mı burada? Niyə yox? O da bir qarın uşağıdır o. Bəli. Allah saxlasın. Bu da yoldaşı. Allah kömək olsun. Amma deyirsiniz ki, bu küçələrin adları yoxdur, yəni rəsmi addan demirəm. Mən izah eləyə bildim mi sözümü? Məsələn, o biri kəndlərdə deyilə, bura Söyütgilin məhəlləsidir, Söyütlülər. Deyilir, yox, yəni ki, böyüklərin hamısının adı var. Məsələn, deyir, Alıoğlu Əlinin evidir. Ya o evlə bağlı, küçə ilə bağlı, yoxdur. Yox, yox, küçə söhbəti yox. Ancaq ata böyüğünün adından gecəndir ki. Çox uşaqlı ailələr olubmu? Olub, çox uşaqlı olub. 10-12 uşaq olan ailələr də olub, qavaqlar olub. Kəndin tarixi get-gedə görünür, çünki bura yeni tikillər sayılır bir növ. Bax, o evlər kimindir? Yadında qalıb mı vaqif? Bəli, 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 bəli. Cahangiroğlu nəvi olur, Anır başda. Bəli, ondan Anırda köy müəllim var. Köçür gedin məktəb bağlanıb, çıxıb başqa yeri verir təyinatını. O arzumanıdır məsələn, ortadan bəlki. O Məhərrəm Rəhmətki vardı, onudur. Bu da Bakıda yaşayır. Gətirib burada işarət görə, yaxşılığını görə ev dişdirmişdir. Bu da rəhmətli mürtüz kişidir. Yenə bu milis işçisi olub. Yenilənib o evdə? Bəli, bəli. O görən boyda işləyib, uzun müddət. Rəhmətə gedəndən sonra uşaqlar şəhərdə yaşayır, özdə gəlir. Məktəbdə bir daha deyirik yeni qoşulanlar üçün ki, məktəb ötən ilə kimi fəaliyyət göstərib, artıq 4 ailə olduğu üçün. 2 il bundan qabaq məktəb tikilib. Yenilənib məktəbdə? Yenilənib məktəb, o qədər boş qaldı. Burada bəs bu borular nədir belə? Necə? Qaz olub burada əvvəl? Olub qabaqcı. Ha, boruları var. Bəli, bəli. Bura nə olub Vaqif dayı? Bu, demirəm, rəhmətli Yalı kişidir. Oğlunun adı Əlidir. O evi də bu da mağar tikmişdi. Cəmaat getdi tikmədi. Bu qayda qaldı, altta üstü. İstifadə eləmir. Yəni yaşayış yoxdur. İstəyirdi buranı xeyirçədə beləsin. Bəli, bəli, bəli. Meçidə olubmu buranı? Yox, xeyir. Bir rayonda olur. Ancaq rayonda. Bax, qaz boruları var. Görür, yenilənib çəkilmir. Ona görə deməli borular var burada. Bu yaxın kəndə kimi qaz var mı? Ən yaxın kənd. Kirəndə qalıb, sav etdiyimizdə. 12 kilometr. 12 kilometr. Bəs bu axırıncı kənddir Tovuzun? Tovuzu bəli, Baqqalı axırıncı kəndi. Bu yolda. Bu o bir tərəfin haradır? Burada o önümüzdə kət yoxdur. Yox, belə yenə Azərbaycan yox. Bəli, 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 ham burada yuxarı kətdir. O dərə yuxarı kətdir. Ermənistan o tərəfdə deyir mən. Görkən ağlı dağlar Ermənistan. Qərbi Azərbaycan tərəf. Amma boruları da olub yerə gəlmişəm. Buranın qazı olub. Vaxtı ilə o qədər aktiv. 15 il qaz yanıb. Sovet dövründə. Hal-hazırda bizə qaz lazımdır. Bəs bu, indi siz qəbul edirsiniz də, bu gedənlər bəlkə də yerində qalsaydı, biraz səbirli olsaydı, o biri kəndlər kimi burada inkişaf eləyərdi. Hər halda biraz tələsmək də olub da. Bəli, də indi onlar da yola görə, yol da biraz geç çəkildi. Yol çəkiləndə onlar burada olsa, heç kim də gedəsi də deyildi. Qaldı ki, əsas cavanlar iş istəyir, iş axtarır. Meşədən imkan vermirlər odun getməyə, qaz istəyir hamı. Odunu neçə alırsınız? Odun biletlə gəlir 500 manatdan yuxarı başa doğru. Nə ilə? 500 manatdan bilet alsana gəl. Bilet alırsan, 100 manat, 150 manat maşını verir, o meşədən gətirirsən. 200 manat biletə verirsən, fəhliyə verirsən. Eləsi var, imkanı yoxdur. Burada elə kimsəsizlər var da. Bura deməli model tipli məktəbdir deyəsən, tikiblər. Yəqin bəlkə də ümid olub ki, uşaqlar qayıdar, ailə qayıdar, ailələr qayıdar. Onlar da qayıtmadığı üçün məktəb fəaliyyətini dayandırdı. 4 ailədə. Sənin uşağın harda dərs keçirib balaca? Mən axırıncı bir uşağım burada oxuyurdu, 11-ci sinifdə. Axırı çıxartdım, apardım, qoydum Bozalanlı məktəbinə, rayona. İndi necə gedib gəlir ora? Orada bacım qızının evində qalır. Bəs burada neçə indi uşaq var təhsil almır? Var mı? Yoxsa onlar çıxıb gedib? Yoxdur deyə. Heç bir uşaq da yoxdur da, biri də qalmayıb. 9 nəfər olur. Keçən 9. O da məktəb olmayanın sonrasında məktəbdə qalmayıb. O biri köhnə məktəbdə, hə? Vaqif dayı, sizin adınız nə oldu? Vüqar. Vüqar, siz burada oxumuşsun, bu məktəbdə? Məktəb, bəlkə. Yox, bundan da köhnə məktəb var. Bu məktəb mən tikmişim. Bunlar tikib, bizim şey, öz kətçim, camadır. Gör işləmişim. Şıxı zamanında işləmişim məktəbdə. Bu məktəbi mən tikmişim.
özü. Bundan köynəsi də olur. Bundan köynəsi olur. Biz yarısını onu doğumuşuq. Yarısını bunu doğumuşuq. Çürüflər onu. O üçün indi bax qalıb o məktəbin alt tərəfində. Bax bir dayan Tural burada. Ora hansı kətdir? Bilirsinizmi o hansı kətdir? Nə gözəl görsənir burdan orada. Oraya Ağdəri deyirlər, üzü yuxarı, o kəndin adı nə da? Yox, o yuxarı Sarıtaladır, bax oraya. Oraya Sarıtaladır. Bax, bura nə da qulub, bu kəndin adı yadırlar. Bu da Almalı tala deyilmi bura? Yox, Almalı tala yuxarıdır, biraz da aşağı gedən görünür. Orada üç kənd görsən, Tovuz dağları gedir bunlar. Bəli, bəli. Haça qaya, bax o haça qaya. Bax o deyil, bax o haça qaya. Aydındır. Tamam eləyək. Çox çox belə maraqlı. Bu biz hardasa 1800 kilometr yuxarı, 1800 metr yuxarıdayıq. Mən sizi izləyirəm bir ilişimizi. Hər dəqiqə izləyirəm. Allahın dostu. 1700-dən. Bir də biri arıqlıyıbsan, qabaq kökürdün. Deyirəm bu niyə biri arıqlı? Allah haqqı. Amma heyif bu kətlərdən. Bu kətlərdən doğrudan da çox heyif. Əslində yenə də deyirəm, bütün dünyada ola bilər, amma bu kətləri qorumaq bizim əlimizdədir. Bax, buranı indi izləyən insanlar üçün bu xatirə olsun bu veriliş. Bəlkə də zamanla gələrlər, nəvələri. Və Allah sizə can sağlığı versin. Hər zaman deyirəm, sizlərə görə bu kənd var. Amma indi bax, bu nəvənin adı nədir Vaqif dayı? Desənə, hə? Alı, atası. Alı, hə, alı. Allah rəhmət eləsin atanıza, Allah can sağlığı versin. Bu alı burada qalacaqmı? Bilmək olmaz. Cevə dondarda oxuyur. Ay, sağ ol. Yəni, ona görə sizlərə görə qalırlar da. Amma cavanlar yavaş-yavaş bu öz diyarlarına, öz baba yurtlarına, o evlərin hamısı boşdur, hə? Deyirəm, bir həftə gecmişəm, duramıram, qayıdıb gəlmişim. İndi Bakıda da yenə burada Bəliyev Zirəddin var, Həsən oğlu. O da məni kimidir. Ayda bir kərə gəlir, dəyər qayda gedir. Yaşayış evində olur. Əziyyət çəkiflər, quruf tikiflər, indi hayfları gəlir başa. Çürsən burada ev tikmək, bugün belə baxma Amir xeyrət. Bugün bu yolu belə baxma, buraya əziyyətlər çəkilir. Bizim yollarımız çox pis, bərbat gündüydü vaxtı ilə. Yenə Allah hökumətimizə bax versin. Burada rayona girib gəlmək, biz ancaq qazatmış 6 yekə maşınlarla. Səhər 6-da çıxırdıq, biz də gecə saat 10-11-də gedib bazarımızı elib gəlirdik. Gün o əziyyətlərlə biz dolandıq, bu vəziyyətə gəldik, çatdıq. Bu vəziyyətdə də əhali köçdü vardı gedir. Bax, bura məktəbdir, düzdür. Amma orada yeni bir məktəb tikdilər. Bu məktəbi... Bunu tikdilər, buna baxsan, bu da məktəb. Bu da məktəb. O məktəb, bura da məktəbdir, hə? Bu çiftə tikib. Bu ən birinci... Şöhrədən sonra... Mən ilk bax, onu təzə tikiblərdi, o məktəbi yuxarıda. Bəs bu yerində idi də, bunu təmir eləmək olmadı. Yox, bu... Nə məqsədində? Valla, qəribə bir kətdə... Sizin kətdə qəribə bir hal var, internet çəkilər lazım deyil. Məktəb əməli başda indi 5 uşağa görə durub bir məktəb tikiblər. Amma məsələ onunla ibarət. 20-30 uşağı bura yerləşdirə bilmədilər yəqin. Ən axırlardan gedir söhbət. Yeni məktəbi də burada tikiblər. Bax, bura nə olub? Köhnə məktəb olub. Məktəbdən qalmadı, hə? Qalıqlarını saxlayıblar. Siz kim oxuyub burada, sən? Mən də oxumuşum. Hə, o uşaqları oxuyub. Bu köhnə məktəb olub. Baqqal kənd orta məktəbi, hə? Baqqallı gedir bura. Hə, mən tikintiyə baxmaq istəyirəm. Bax, taxta və palçıq. Bu cənub zonasında da bu formada tikilir deyiblər. Yəni, palçıq da, yəni cil, palçıq, qumdan hazırlanan məktəb olub, taxtaların üzərinə, burada da meşə ərazisidir. Adi torpaq, bəli, torpaq,
Və taxta qoyublar, torpaq onu belə deyim də bərk edib ehtiyatla tural davam eləyirik. Yenə də deyək 4-5 ailə yaşayır. 4 ailə. O ailə üçün bir siz, biri mənəm. Sonra biri Məhəbbətdir. Biri bizim qonşu Namiqdir. Bir də Rəfi. Orada. Burdan qalan gördüyümüz bütün evlər boşdur. Boşdur. Evet. Bir ikisi qalıb, onlar da bot gedəcək. Qal yağan kim çıxıb gedir. Atlar da at gördük burada. Yəni atdan istifadə ediblər. Bu şirkətlərin atlarıdır. Gəlib otdur örüşdə. O qədər evlər ehtiyatla. Bu kimin evi olub? Bu İlqar. Bakıya köçürdü. Bu da Bakıya köç. Qəşəng evi var onun da. Deyir bu evlərdən. Yuxarıdakı evlər tamamilə boşdur. Tamamilə boşdur. Boş. Bak, buradan kəndə daxil olub. Bəs buranı bələdiyyəsinin burada qaldı, məktəbin yanında. Buradan o yana bələdiyyə olub əvvəl. Bəli, yenə də var da, bu indi Sovetli bələdiyyəsi var. Kimdir rəhbəri? Seyidin adı. Möhsün, Möhsün. Görürsünüzmü heç arada? Biz son vaxtlar buralara gəlsin nə varsa. Gəlin belə gəlib qayıdıb gedəndir. Necə buralı deyil? Buralıdır. Gəlir evinə baxır, qayıdıb çıxır gedir. Harda qalır? O bax o ev onun üçün. Onda o da artıq rayonda qalır. Hə, o da rayonda qızının evində ki. Demirəm, imkan yoxdur, şərait yoxdur, odunu yoxdur, çatmır. Ona görə təhnə necə qazın, qazın? Əsas qaz məsələsi. Allah canını sağ edəsin. Amma yenə də deyirəm, necə boşalıbsa gül kimi gözəl bir yer. Əssəlamu aleykümə. Salam, xoş gördük, necəsiniz? Çox sağ olun. Adınız nədir? Zakibi. Nə? Zakibi. Zakibi, nə qışa adın var? Çox sağ ol. Kim qoyub bu adı? Atam hanım. Kimdən gəlir ad? Zakibə. Birinci dəfə deyişdirəm. Zakibə. Qəşə, mənası nədir? Bilmirəm. Bilmirsən. Tərk ediblər kəndi, boşalıb, o barədə görüb çox təəssüf deyirik. Burada doğulmuşsunuz yoxsa? Bəli, bəli. Burada oluruq adamım, tək yaşıyor ya burada. Evlatlarınız yoxdur? Qızları ərə gedir. Rayondadır. Rayondadır. Qızları ərə gedir, rayonda yaşıyor. Gəlmirsən evini ziyarət eləməyə deyəsən. Hə, beş gün. Ruhun buradadır. Bəli, bəli. Doğma yurdun. Hə, qaldın. Belədir. Boşalıb kənd. Boşalıb, hə. Xatırlayırsınız da buranın qaynayan vaxtlarını. Hər şeyin, hər şeyin. Belə gəlməyəndə darıxırsınızmı? Dedilər ayda bir dəfə də olsa gəlir. Hə, 10 gündür getmişim, darıxdım, gəldim. Başsan. Hə, tək yaşamaq imkandır. Canlanları ora xoş gəldi. Bəs övladların qalmaq istəmədi burada. Qızlar idi ancaq, oğul yox. Getdi. Oğlum rəhmət idi. Hə, Allah rəhmət eləsin. Sağ ol. Allah rəhmət eləsin. Amma heyif bu kənddən. Çox heyif. Çox heyif. Ana atanız burada dəfn olunub. Rəhmət gələn. Bacı, qardaşım. Hə, bacınız da. Hə, dinən də bayaq qalmış. Yaşamırlar. Aranı indi gedir. Qalanı hamısı burada məzar durdadır. Bundan aşağıda 10 dənə ev var. Baqqalı sayılır. Dədə baba gələndə bir istiq durdur. Sonra köçürü bura. Allah köməyin olsun. Səcbə xala, get yoluna saxlamayın. Hara gedirsən? Allah, qardaşım gəlib. Rəfiqələrin köçüb gedib hamısı. Hə, qadın, gedib. Demirəm, gör, deyir. Gedib, 4 ev qalıb burada. Ha, istəyərsiniz də qayıtsınlar amma. Hə, nə istəyərik? Onlar qayıtsa, mən də tək də olsa yaşayam. Yəni, bir 10 ev qayıtsa, bəs eləyər. Hə, vallaha, səs olsa, köy olsa, ışıq olsa. Ay, gözəl dedin ona, ha, səs olsa. Bəli. Səs üçün darıxmışam. Hər şey bezir. Allah. Malın qarran toyuğun düzən yoxdur. Heç nə, yoldaşım rəhmət edəndən sonra tək saxlaya bilmədi. Nə işdirdi kişi? Heç nə, malla heyvan. Siz də işləməmisiniz? Yox. Ancaq bu kətdə sarfadı. Hə, qaldı. Allah canını sağ eləsin. Nəvə var mı? Var. Utanırsan nə bilin? Var, nəvələrim var. 5-6 nəvəm var. Salamlayaq onda buradan da gəlmişsə. Ömrüm uzun olsun. Neçə yaşınız var? 61. Kişinin neçə yaş var idi rəhmətə gedəndə? Onun da 62-63 olardı rəhmət. Allah rəhmət eləsin. Get. Get sizə doğru. Çox xoş gəlibsiniz. Elimiz olanınız. Sağ ol, sağ ol. Davam eləyək. Yəni deyir ki, çox gözəl dedi Zakibə xala ki, səs ki olsa hamımız qayıdarıq. Valla deyir, darıxıram. Doğrudan da, amma sağı solu göstərir. Buranın gözəlliyinə doymaq olmur. Doğrudan da o dağları göstərir. Turab. Dağlarla əhatə olunmuş kənddir bura. Bunu bu vaxtı var ha. Səsdən, küydən, biri heyvan hali, biri mal hali, biri buzoy hali, biri odundan gəlir, biri burada bilirsən əhali nətər qaynayır.
Sonra yine bağla. Daha heyvan ha yoktu bağlıya. Bence bu işi keçesin yavaş yavaş. Görsen necə kətlər var, ne güzel kətlər var. Arka mənzərən. Dəyər mi bu boyda yol gəlməyə? Çok olduqca. Ay, çok güzel yerdi. Hayır bu kətlərdən. Allah çok heyf. Ona bak güzelliğe bak. Hələ qaydanda bir iki görüntü çekeceğim size. Dəhşətə gələcəksiniz. Deyir deməli ki, Tural, alma yemək istəyirəm. Halallığın verin. Vaqif dayı deyir, mən sənə halallıq verirəm. Bir ki, elə özümüzünkilərdir. Tural, de, mənim üçün də bəlkə bir yığasan. Nə alması da o. Dedilər, baxım, babat. Çox yaxşı. Görüm, qalxa biləcəksən mi buradan? Aha. Qaz ver. Sənə görə mən ekranda bir də yazı verdim, eybi yox. Almanın da yığayın yoxdur yeri gəlmişim. Bəs mənə bax, mən yiyəcəm. Bu atası rəhmətli durub baxacaq axı bizə. Hə? Gördüm, dər cibına qoydu, hə? Tam bir ses gəlmə, Alam da fəndən dağdan gəl. Mənə bax, kənd o qədər boş qalıb ki, deyirsiz halallığın bizdən alın da, hə? Heç ara məktub yazmağa ehtiyac. Hə? Ya bura çox qonaqpərvər cəmaətdir bu cəmaət. Aha. Ümumiyyətlə bizim rayon Kirən Sovetdir. Çox qonaqpərvər cəmaət. Maşını aparırdıq. Maşını qazat 66. Bərdədən taxala alır, yüdür gətirir. Birinci baqqalıya gəlirdi. Şöyle, maşallah. Yerdi bakalım, barhal. İndi il olurdu kuraklık. Ot olmurdu de. Ay sağ. Birinci bizim kende gelirdi. Pres, ot, hamı, kış az yükesini bak öyle heyvanların da insanların. Tonunla ne alırdı? Topluyuz. Bu indi alma kimin heyetindendi? Bu Servan kişinin. O ne işle meşguluydu? O da çok böyle köçü, çok laf soktan köçü. O laf çok. Fehleliğine. Fəhləlindi gedib orada gündəliyinə fəhləliyidir. Dərmansız alma. Təbii, yüz təbii. Heç nə. Üzən keyfiyyətli alma. Yəni yavaş et, hələ gözəllik vanda. Hələ, doğrudan kəp gözəldir, doğrudan da, həqiqətən. Amma sürüşən ərazi deyil, hə, bura? Dedi bayaq Vaqif dayı ki, var bir iki yerdə var. Aşağıda bax, o evi devlətdik ki. Aha, sürüşüb ona görə. Aşağıda evləri var, gələndə göstərir. Təmiz ev paralandı, belə sürüşdü, yağınlıq olan bak. O da devlət gəldi, ölçdü, pişdi, oradan evləri çıxdı. Elə bil, bilmir, bax, orada sürüşkənlik var, diyor sana da. Deyir, bax, o kidrələrdir, bax, evin altı yanında. Orada var, evdən aşağıda var, az da orada. Yəqin o sonradan tikilən ev olub, bilməyiblər. İndi sizin atalarınız bilib, axı, nəyin üstündə tikmək lazımdır, necə tikmək. O da laf köhnədən idi. Sözümü dala çəkirəm. Bax belə. Bax, o çox mənə maraqlıdır. Bayaq elə onu deyirdim ki, yaşayış yoxdur, amma interneti kəndin hər yerinə çəkiblər. Doğrudan da, valla internetsiz qalan bölgələrimiz var, kəndlərimiz var. Hətta biz xəbər adamda təqdim edirik ki, kənddə internet istəyirlər, cəmaat yaşayır, çəkən yoxdur. Dörd ailə yaşayır. Orada həyat çəkib. Allah Allah, deyir, bax o evi görürsünüz. İndi o yana bax. Bax, şu şəhəridir. Biri 20 il. Deməli, bizim getdiyimiz bu yolda ümumiyyətlə yaşayış yoxdur. Bax, o interneti dəhşətdir. Allahın da olsun. Yəni, o internetə çəkilən xərci inciməsinə məndən. Elə o qaz borularını xəşləsəydilər. Vallahi billahi, rahat formada bu insanların qazı olardı. Burada 4 ailə yaşayır, bu qədər borular var. Elə boruları baş-başa qoysa, bunu qaz borusu kimi də istifadə eləmək olardı. Vallahi... Heç yarısı yox, demək olar 90%-ını ödəyər. Nədir ki bunun məsafəsi aralarında 7-8 metr? 7 dənə torpa basdırır belə ki. Həmin qat borusu ilə də. Ay, nə gözəl dedin onu. Bax, mən də onu deyirəm. Yəni, bu cür... 7 dənə, indi o... Bax, indi getdiyimiz ərazidə heç kim yaşamır. Ümumiyyətlə, bu kətdə 4 ailə var. Buradan o yanda yaşamır. Yəni, o 4... Yenə internet var. 4 ailəni başa düşdü orada. Amma bu xət gəlir, bax, bu evlərin heç birində yaşayış yoxdur. Üstə gəldə ki, mən sizə deyim ki, bu çəkili var. Yəni, naqillər də üzərində, hər şey üzərində. Yəni, hər şeyin öz qaydası var. Gətirib, bax, buradan bir xət ora gedir. Bir xət aşağı düşür. Bax, düşürüm. İndi bax, axırıncı ev var. Ona bir 10 dəniz torba gedir. Yaşayış da yox. Allah Allah. Bunun kabeli de, bunun özü deyim ki, şeydir, dibini betonudur. Bu nə qədər əsdir? Bax, o evlərə, bax, özü bax. Storpa görünür. Görünür, mən baxıram bayaqdanlar, elə o var. Bax, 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 buradan da aşağı düşür, aşağı məhəllələrə. Bunların heç birində yaşayış yoxdur.
Qədim evlərə bax. Dəyəcək indi ora. İstəyirəm bu internetin göstərim. Bir tər. Baxın kodu da üzərində. Görürsünüz? Ora deyiləcək. Dəhşət. Buradan da xət gedir. Valla. Deyirəm ki, kişi, Vüqar, bu qaz, bu internet borularını yan-yana düzsən elə qaz borusu çəkilər rayondan. Bura kimi gəlib çıxıb, həqiqətən də. Axırıncı evdir, bax. Axırıncı evdir, yaşayış var. Bu, gitməz. Yayın necə olur, sərin olur. Gəl, gəl, yoransız yatmışdım. Doğrudan. Lüboy verəmiyə, yan. İyun, iyul ayında görürsən, burada lüboy verəmiyə yoranda qalışdım. Ha, bu gözəl yeri, cəmaat gedir turizm kimi, milyonlar xərcləyir, heç olmasa buranı turizm kimi inkişaf elətdirmək olar. Yəni, gəl dağları, gəz, atlar. Bu kimin evidir? Bəxtiyar kişinin evi olub, oğlu yaşayır, Abbas. Yaşayır indi? Yaşamır da, indi o da köçüb gedir. Köhnə evdir bu da deyirsən. Bu da köhnə evdir. Suvaq vurublar, amma... Köhnədə tikilir. 40 il, 50 il bundan qabaq tikilmiş evlər. Amma bura tarla kimi istifadə də olunmayıb da, nə tərəvəz. Yox, gəlib, əkini əkib, çıxardıb gedir. Ancaq onu kimi istifadə olunur. Deyir, bu ailə gəlib sadəcə o kimin evi olub, o da köhnə evdir. Orada yaşayış var mı? O iki mərtəbə çox da yox. Buranın axsaqqalı olur, gözəl axsaqqalı olur. Həmin sütü olur, işləyib. Bu evlərin əksəriyyətini o kişi tikib. Onun köhnə evidir. Bir bəli, bəli. Bir bəli, bəli. Zəhmət olmasa. Yan yaşadığı ev olur, ondan sonra yaşayır. O, bəxçi oğlu. Boşda o da. Bəxçi oğlu. Birinci müharibə. Qarabağ müharibəsində. İndi neçə ildir boşda bax. Çox evlər neçə ildir belə ortalama. Şəhid, Allah rəhmət eləsin. Bir 20 ildir, 25 ildir artıq boşda tamamilə. Yox, yox, 20 yox. Son 5 ildir. Son 5 ildən. 5 il bundan qabağa kimi nə qədər əhali vardı? Demək olar ki, hamısı burdaydı. Azadlar, vallahan da. Yəni bir 20 evdə olsa yerində idi? Yox, çox, 40 il. 5 il yaşayan adam şəhərdə olub, hamısını deyir. Hamısı evdə. Son 5 ildə deməli bu faciə burada baş verdi, belə deyək. Allah Allah, yəni bu 5 il ərzində bu, belə deyək, xilas eləmək olardı. Olar. Bura nə olub, bura tövlə olub. Tövləsin. Sizdə tövlə elə tövlə üçün tikilib, yoxsa ev olub sonradan tövlə xüsusi olaraq? Var, müəyyən ailələr, kasıb ailələr, tövləyi tikib bir tərəfində özü yaşayıb, vaxtında, zamanında. Bir tərəfində də ev olub, bir tərəfində heyvanı yaşayıb. Ha, bu da qəşəkdir. Özü memar olub da dediniz kişi. Hə, usta da, bax o kırsalar, bu kırsaların hamısı yoxdur. Gözəl də axsaqqal olub. Elimizi də axsaqqal olub da, elə belə axsaqqal. Sağ olun ki, qeyd edirsiniz. Bakı şəhərinə köçən vətəndaşın hamısı Qaraq uzunluqdan öləndə buraya ətir təfini ilifindir. Ancaq təzəlikdə yox. Təzəlikdə təzəlikdə. Yəni, bizim nə qədər bu kəndin ölüsü olub, Qaraqda, şəhərdə zadda. Gətirib hamısını burada dəfin eləyir. Gəl bura, indi bilməm, həyətə girmək olar, olmaz. Var yolu, o, istəyirəm o əl işini göstərək, görün nə səliqəli işləyib həqiqətən də. Aha, buradan yol var, qapısı və s. Deməli, həm bu adam, adını unutdum yenidən, Niyaz kişi, həm bu kəndin axsaqqalı olub, həm memar işlərini görə bilib, həm də baxın, gəlin, səliqəyə baxın. Bax, bu səliqədən artıq inanıram ki, elə doğrudan deyildiyi kimi, indi övladları bizi üzürü saysın, amma əlim donsa da bunu açım. Bir baxaq, yenə bağlayacağam. Gəl bura zəhmət olmasa, Tural, baxaq. Çox möhtəşəm, bu heç, bu ta... Aa, su da dolub içində qalıb. Bax, bunu, bilirsən də bu nədir? Nə deyirsiniz siz buna? Bilmirsən. Əl-üzüyan deyirlər, hə? Çin, Rus nə dedi amma? Elə biz nənə-babadan əl-üzüyan işitmişik. Səliqəsinə baxın evin, eyvanı. Şöbənd deyirsiniz də yəqin ki, hə? Yoxsa aynəbənd? Aynəbənd. Aynəbənd. O, onun, təbii ki, bu bizdə adət olub, əsas da türk elində bu göz dəyməsi mütləq olmalıdır, mütləq at nalı, mütləq və bu əl işlərində bu kişi öz eləyib. Nədəndir? Bu dəmirdən.
Betondur bu. Bu Allah haqqı elə bildim dəmirdir. Gör betondan eləyib bunu. Ay maşallah. Qapısını da bağlayıb gedib səliqəsi öz yerində. Yəni bu taxtalar düz də ola bilərdi. Görün səliqəyə baxın, mən psixoloji yanaşıram. Baba bu formada səliqəli eləyib ki, dönəmində ən məşhur evlərdən biri olub. Hə? Kənd burdan da hər yer görsənir, bir burada baxım. Burdan da kənd gözəl görsənir. Bəlidir. Keçən il istifadəyə verilib Abbasov Seyqamda. Bu evi Bakıda yaşayır, evi təzə tikdir. Biz qəbirsanızdan bu yolda. Bura təzə tikdir. Bura nəyi olub? Bu hamamdır. Hə, öz üçün hamamı tikib. Ora bəli. Tövlə, bura hamam. Ay, nə gözəl. Orada qaracıdır, maşını verirdi. Nə maşını var idi? Niv. Əvvəllə nə olub? Elə ondan, həmən maşını. Elə bir maşını olub? Bəli, bəli. Şərait verir. Amma bura təndir, həm şey təndirxanası olub, həm də baxın. Bəli, bəli. Gəl Turaz Əhmədoğlu, həm avtomobilini saxlayırmış. Amma həm də sizdə bu formada olub təndirxanalar, yoxsa nə olub kişi? Stajda da bişirilir. Hə, burada elə bir xanımlar əyləşib. Gəl yaxına. Əyləşir. Stajı qoyur, stajın üstündə çörəyini bişirir. Yuxarıda bişirir, xamır alır. Gedəndə də ki, qarı çıxır, gəlir qapısını bağlayır. Artıq neçənci adamdır deyir, valla, gəlsələr hamımız qaydarıq. Qaydarıq deyirlər, yəni başqa söz demirlər, eşq olsun sizlərə. Tamam eləyək, xüsus olaraq bir daha qeyd edirəm ki, bu kənd, bu kənddə 2-3 ətrafda olan kəndlər də belə deyək, gəlirmiş, işləyəni, məktəbi və s. Sovetlik deyirlər də bir növ, amma indi görün zaman necə dəyişdi ki, o kəndlər yerindədir. Bu kənd boşalıb. Bəli. Həyatın işinə baxın. Həqiqətən də məktəbə gəlirdilər. Məktəbə gəlirdilər. Dönəmində qaz olub bu kənddə. Yəni borular da yerindədir. Baxın gəl elə göstərək. Borular yerindədir. Rahat formada bunu indi 4-5 ailə üçün və yaxud da bərpa eləmək indi bilmirəm zamanla mümkün olar. O kimin evləri olub kişi Vaqif dayı? Kimdir bizə baxan oradan? Hə, orada yaşayış var. Var orada. Demirəm. 4 ailədən biri odur. O 2 olardı. Bir də budur. Bəli. Onlar yeniləyiblə evlərini. Tamam edək. Bir daha deyirik. Rəhmətə gedib dedik kişi. Bəli, bəli. Allah rəhmət eləsin. Kişiyə də ki, bax, belə səliqəli evi olub. Bu növrəsinə baxın. Bu daşlar. Bu kişi burada otur. Köşmüş söhbəti yox. Deyirdi, belə yeri tapmışdan. Bəli, bəli, bəli. Bu gedənin sonra artıq İndi gənclər də qınama olmur. Daşlar xüsusi olaraq yenə də deyirik, torpaqla olan da var bu kənddə, amma bu kişi özü memar olub deyənə bu daşlar səliqəli formada. Daşlar özü səliqəli olmayıb, sadəcə kişi bunu səliqəli formada hazırlayıb. Daşın biri böyük, biri balaca və s. Yəqin ki, fundament deyirik də, bu növrəsi də geniş də, böyükdür. Bəli, bəli. Böyük olar. Sürüşkən ərazidir bura, yoxsa yox? Xeyr, xeyr. Gedir. Tovuzun Baqqallı kəndində araşdırmamız davam edəcək. Amma istəyirəm bu kənddən ayrılan zaman yol üstü keçdiyimiz Soflar kəndinin axsaqqallarının xahişini qısa olaraq nəzərinizə çatdırım. Daha təfərrüatlı mənim sosial mediamda və xəbər adamı verilişində təqdim olunacaq. Tovuzun Soflar kəndində. Soflar kəndi, bəli. Burada nə qədər əhali var? Bax, bu kənddə 80 öy var. O 80 öydən parçdı 42 öy qalıb. Hamçı kökü var ana. Mən kimi yaşlı adamlar qalmışıq burada qadınlar. Biz Baqqallıya burdan getdik də. Hə, buyurun. Baqqallıya. Sizdə də qaz yoxdur. Salam, xoş gördük. Qaz probleminiz var. Qazımız lahiyədir düşüb qadınlar. Soflar qalabun. Qalabun bax bu təpənin dalıdır. Bu içi lahiyə düşüb. Hariyə müraciət edib bizim dərdimizə şərik olun. Mən bu yaşımda bana hökumət qırı sökarla bax versin. Verib bir uşaq. Eləsi var 5 baş ailədir. Odunun maşını bizə gəlir 450-500 manat. Bunu da alamırıq, dolanamırıq. Xahiş edirəm, artıq dərəcəsində. Amma deyirsiniz ki, bura qaz da çəkilsə, eynən baqqalının gününə düşməz də, belə deyəm. Yoxsa Allah düşüb. Başqa da bax, qaz da qalıb. Yox, buranın da yarı. Yarı bizə də baqqalın halına düşmüşük biz. Bu axsaqqal dediyi sözə mən qüvvət ona görə deyirəm ki, yəni burada 100 öy var. İndi ondan 30 nəfər yaşayış qalıb.
Yaşayış qalıb burada. Qaz sizin yaxınlığınızda kim var ha orada? Bax, bax, qaz təpərin başa bir də 3 kilometrdir oradan buraya. Hiç olmaz, hiç az olar. 2 olar bəlkə də. O təpərin başına kimi 3 kilometrdir. Buradan da bax qala nədir ki, məsafə də azdır. Yəni məsafə, məsafə 3 kilometrdir oraya. Qaz çəkmir. İndi bizdə əvvəl olub mu sizdə də qaz? Bəli, qaz bəli olub. Sovetə olub, olub. Sovetə. Sovetdir. 81-ci illərdə mən əsgər gəlmişəm. Onda bizə kənd arası durbalar tökülmüşdü. Gələn gördüm qaz yanır. Meşəbəyi də qoymur odana getməyə. Meşəmiz qırılır. Yəni ehtiyacımız var. Amin bəli. Bir də şıx maşını odun 800 manata başlayır bizə. Aha. Bir maşını odun 800 manata. Mənim məhəlləmə getsək uca nədir? Meyvə ağacı kəsmişəm mən. Meyvə 800 manatı mən hardan alım? Bir baş külfətik. 10 nəfərik biz. 10 nəfər adamıyıq. İcra başçısının 10 dəfə qəbulunda olmuşam mən. Adın nədir? Adını soyadını. Adım Kazımov Əlimansıroğlu. İcra başçısı qəbulunda olmuşam. Oradakı insanlar, iclasa gələn müdirlərin hamısı məni tanıyır. Bizim şəhidlər olub. Allah rəhmət eləsin. İndi bax buradan keçən bax bu yol var. Bu yol dönəndə bizim şəhidimiz var. Bu kəndin nə yəni? Bu kəndin şəhidi var. Kəndin adı nə oldu? Sofrar kəndi. Araz. Necə? Araz, Araz Quliyev. Araz Quliyev, Kamal oğlu. Məlim, qadın qalım. Araz Quliyev. Adına Sofra kənd Natamam Orta Məktəbdir. Kamal oğlu. Natamam Orta Məktəbdir. Oraya, bax burada asfalt çəkildi, oraya çəkilmədi. Hələ bir nəfər danışdı sonra. Yəni, dediyim odur ki, bütün yerlərə, bütün məktəblərə, Baqqallıya, Hacastanlıya, Kirənə, şəhidlərin adını əbədəşdirmək üçün buna yol çəkildi. Araz Quliyev adına Sofra məktəbinə 600-500 metrə zatı çəkilmədi. Nədir? Asfalt çəkilmədi. Heç bir onun adını əbədiləşdirmək üçün heç onun şəkili də yoxdur. Bu nə deməkdir? Kimdir icra nümayəndəniz, bələdiyyəniz icra nümayəndəsi? İcra nümayəndəsi ilə qonşumuz. Nə deyir bu işinə bağlı? O da deyir, o... Deyir yerimdən olaram. Nə bilim yerindən olur. Allah rəhmət eləsin. Yenə də deyir, bu kənd Baqqallıya gedən kənddir. Bəli. Baqqallı bir nümunədir ki, 80-90 ailədən sadəcə 4 ailə yaşayır. Bəli, bu düzdür. Dəqiq orada. Düzdür. Və bu kənddə də vaxtilə 100-a yaxın ailə olub və indi təxminən 40 ailə yaşayır. 40-30 qalıb. Yəni bu kənd o günə düşəcək də. Adamların istəyi odur ki, qazı çəkin deyir, biz kənd təsərrüfatı ilə məşğul olaq. Bir işimiz olsun. Bəli, qadın qalım, ol. Məlum, lahiyyə də düşüb. Qaz lahiyyə düşüb. Lahiyyə düşüb. Qalaboyuna Soflar kəndi. İçi lahiyyə düşüb. Gedirik, İdriyə gedirik, deyir çəkiləcək. Bizim vəfşə şikayətimizə baxıb. Mən bu yaşda yenə təkrar edim. Mən hariyyədim qadı. Geyim kirədə nətər olum. Yox, ata-baba yurdunu məcbur edirlər ki, tərk elə. Tərk elə. Bizim əgər qazımız olsa, bu gözə təbiətimizə baxam. Işığımız olsa, ışıq bərmə, prez təbiətimizə baxam. Buraya yaşamalı yerdir. Prez qatmasını bizim şəraitimiz yoxdur. Valla, əsas qazımız olsa, bizim o cavanlar da tərpənməz. Xaiş edirəm, bizi də işıqlandır, vəziyyətimizi deyil. Deyilən orada qocalar var, ələyi tutmayan var, imkan yoxdur, bunlara bir kömək darlayıram. Baxıram sənin verilişlərinə, Allah sənin pənahında saxlasın. Allah şükür.